Gecə saatlarında Bakının mərkəzində güclü partlayış olub. Partlayış Səbail rayonu Tərlan Əliyarbəyov 13A ünvanında fəaliyyət göstərən gecə klubunda qeydə alınıb. Partlayış zamanı bir nəfər ölüb, daha 34 nəfər isə xəsarət alıb. Hadisə dağıntılara səbəb olub. Mülki obyektlərə və avtomobillərə ciddi ziyan dəyib. Partlayış yanğınla nəticələnib. Hadisə yerinə hüquq mühafizə orqanlarının, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları və təcili tibbi yardım maşınları cəlb edilib. Hadisənin ilk saatlarında hadisə yerinə Fövqəladə Hallar Nazirinin müavini General Leytenant Etibar Mirzəyev, bu saatlarda isə Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydarov gəlib. Azərbaycan Respublikasının Baş Prokurorluğu Bakının mərkəzində baş vermiş partlayışla bağlı məlumat yayıb. Məlumatda hadisənin ilkin ehtimallarla binada qaz təchizatının olmaması səbəbindən orada quraşdırılmış qaz balonunda sızma nəticəsində baş verməsi müəyyən olunub. Faktla bağlı Cinayət Məcəlləsinin 225.2 yanğın təhlükəsizliyi qaydalarını pozma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda və 314.2 səhlənkarlıq, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda maddələri ilə cinayət işi başlanılıb. Partlayış nəticəsində ölən bir nəfər gecə klubunun əməkdaşı 1979-cu il təvəllüdlü Maya Axundova olub. Gecə klubunda DJ kimi fəaliyyət göstərən Rəşid musavat.com-a açıqlama verib. O iddia edib ki, hadisə qəsdən törədilib. Məkanda hər şey qaydasında olub və avadanlıqların heç birində nasazlıq olmayıb. Düşünürəm ki, gecə klubu qəsdən partladılıb deyə o əlavə edib.